27 il Azərbaycan Mərkəzi Bankına rəhbərlik etmiş və dövlət büdcəsini talamış özü və ailəsi və prezident ailəsi üçün və prezident ailəsinin pullarını xaricə daşımış Elman Rüstəmovun qeyri-rəsmi nişanlısından olan oğlu Ağır Rəsulovun Azad Söz kanalına göndərdiyi iki yeni dəhşət saçan videonu təqdim edirəm. Bakıda onu evə həbs ediblər, atası Elman, anası Sevinç Rəsulova, nənəsi və xalası tərəfindən döyülür, təzyiqə məruz qalır, söylür. Videoda indi özü hər şey danışacaq və elə döyülmə anını siz görəcəksiniz. Xahiş edirəm, dövlət onsuz da yardım etmir, dəstək çıxmır. Çünki Elman Rüstəmov illərdir prezident ailəsinə pullar yedizdirib, ona görə də prezident ailəsinin və DT xanın, baş prokurorluğun, ailə qadın uşaq dövlət komitəsinin və s. gözü kölgəlidir Elman Rüstəmovun yanında bir şey edə bilmirlər. Burada cinayət tərkibi var. Videonu izləyin, sonrasını danışaq. İt günə salıblar, bunlar mən vururlar. Mən vururlar, həyatımı it günlə salıblar, mən heç dinləmirlər, mən vururlar, pis sözlər danışırlar. Şo, bax bu da. Bax bu, bax bu. Sən saat 3-də çıxırsan evdən, mən eşitmirsən, mən dinləmirsən. Gəl, bəh, acıb, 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 acıb. Не шкрам едем, блядь! Не шкрам едем! Не плевать на опасность, не шкрам едем! Все, бах! Бах, эль кадрлар мене! Хамлар мене, эль кадрлар! Ай, блядь! Эль кадрлар, хамзор мене, эль кадрлар! Bəhamsını, baxın, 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 mən hamıları, mən evdə çıxmağa vermirlər, heç nə vermirlər. Mən it günlə salıblar, ha it günlə salıblar, bax, buna görə... Əvvəlki videolardan da yəqin ki, izləmişsiniz, Ağır Rəsulov, 14 yaşlı bu gənc uşaq, Elman Rüstəmovun qeyri-rəsmi nikahdan olan oğludur, anası Sevinç Rəsulova, Elman Rüstəmovun banyo olan Bank Respublikada, İşçi işləyibdi, o vaxtdan Elman Rüstəmov onu görüb, özünə ikinci, üçüncü, bilməm neçinci arvad eləyibdi və sonra da Aqil dünyaya gəlibdi. Uşağı görməyib illərdi, illərdən sonra çıxıb deyir ki, mənim adım Məmməddir, bəs mən sənin atanam. Uşaq da Dubayda, Birləşmiş Ərəb Əmirliklərində yaşayırdı, təhsil alırdı. İndi Elman Rüstəmov öz İkinci, üçüncü arvadı olmuş Sevinç Rəsulovanı, Aqilin anasını təhdid edib, şantaj edib ki, sizə yedizdirdiyim pulların hamısını geri alacağım, adında olan şeyləri əlimə keçirəcəm, Bakıya gəlməlisiniz və anası boyun əyibdir, pulun qarşısında, gücün qarşısında boyun əyibdir, övladını indi Bakıda evə həbs etdiribdir, ona da ağır olsun, xalasına da ağır olsun, nənəsinə də ağır olsun, çünki Elman Rüstəmovun bulağından, pul bulağından su içənlərdilər. Bakıda indi təhsilsiz qalıbdır, psixoloji təzyiq altındadır, ciddi fiziki təzyiq altındadır, baş prokurorluq susur, nə qədər videoları görübdür, Kamran Əliyev, prezident aparatı susur, ailə qadın uşaq komitəsi susur, Bahar Muradova, DTX susur. Çünki hamısını illərdir Elman Rüstəmov yedizdiribdir və indi bir uşağın taleyi təhlükə altındadır. Mən əslində bu videoları yaymadan öncə və bu məsələni geniş müzakirəyə çıxartmadan öncə hüquqşünaslarla, psixoloqlarla danışmışam ki, nə qədər mənim ixtiyarım, bizim ixtiyarımız çatır ki, bu məsələləri ictimailəşdirək. Çünki 14 yaşına çatıbdır, 18 yaşına çatmayıbdır Ağır Rəsulov və bildirdilər ki, bir mənalı şəkildə ictimailəşdirilməlidir. İnsanın, 14 yaşlı uşağın həyatı təhlükədədir. Burada insan haqlarından söhbət gedir. Xahiş edirəm, siz də yayın, paylaşın, bəyənin videoları sosial şəbəkələrdə, YouTube-da, Facebook-da, TikTok-da, Instagram-da, hər yerdə dövlət dayağı olmursa, rüşvətxor atasına və rüşvətxor sistemə qarşı uşağın yanında olaq. Şəxsən mən bu məsələnin arxasınca axıra kimi gedəcəm. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.